Ermənistan Azərbaycandan qaz almaq məsələsini müzakirə etməyə hazırdır. Açıqlama Ermənistan parlamentinin spikeri Alen Simonyandan gəldi. Erməni spiker deyib ki, ölkəsinin Bakıdan qaz almasını müsbət hesab edir. Onu da vurğulayıb ki, hazırda Rusiyadan aldıqları qazın bir hissəsi Azərbaycana aiddir. Simonyan məsələni müzakirə etməli olduqlarını belə dilə gətirib. Ekspertlərin fikrincə, erməni spikerin prezident İlham Əliyevin verdiyi açıqlamalardan sonra belə bir fikir səsləndirməsi heç də təsadüfi deyil. Dövlət başçısı da bildirib ki, normallaşma prosesindən və sülh müqaviləsi imzalanandan sonra Azərbaycan Ermənistana qaz sata bilər. Görünür, ölkə başçısının bu açıqlaması İrəvan tərəfini olduqca cəsarətləndirib. Azərbaycan hansı şərtlərlə Ermənistana qaz verə bilər? Əgər hər iki ölkə arasında diplomatik münasibətlər qurularsa, yəni əgər hər iki ölkə arasında əlaqələr varsa və bu əlaqələr, kommunikasiya xətləri açıqdırsa, heç bir ölkə bir-birini blokadada saxlamırsa, çünki məsələn, indi Ermənistan Naxçıvanı blokadada saxlayır və buna görə də və kommunikasiya xətlərini açır və buna görə də Azərbaycandan qaz istəməyə hal-hazırdır. İndi absurddur. Əgər sülh müqaviləsi imzalanarsa, əgər Azərbaycanın səsləndirdiyi şərtləri Ermənistan tərəfi qeyd şərtsiz qəbul edərsə, bundan sonra bəli, biz Ermənistana qaz da tədarük edirik, yəni biz Türkiyə alternativ qaz kəməri çəkə bilərik. Nəzərə almaq lazımdır ki, Ermənistan iqtisadiyyatı hazırda təhlükəli vəziyyətdədir. İrəvanın qaz təminatının böyük hissəsini Moskva təmin edir. İndiki halda Rusiya ilə münasibətlərin gərgin olmasını da nəzərə alsaq, İrəvan alternativ qaz mənbələri tapmağa məcburdur. Belə bir vəziyyətdə isə İrəvan üçün Bakıdan daha yaxşı alternativ ola bilməz. Çünki Bakı İrəvanın infrastruktur baxımından da daha rahat şəkildə qaz ala biləcəyi bir ölkədir. Ekspertlər deyirlər ki, İrəvan qaz ilə paralel neftlə bağlı da Bakı ilə əməkdaşlıq edə bilər. Ermənistan sözsüz ki, alternativ olaraq ya İrandan və ya Azərbaycandan qaz tədarük edə bilər və bu baxımdan əlbəttə ki, daha əlverişlisi infrastruktur baxımından və məsafə yaxınlığı baxımından Azərbaycandır. Ümumiyyətlə düşünürəm ki, Ermənistan belə deyək, gələcəkdə özü məcbur olub bizlə iqtisadi əməkdaşlıq etməyə məhkumdur. Çünki regionun ən qüdrətli və aparıcı dövləti, zəngin dövləti Azərbaycandır və Ermənistanın Azərbaycanla iqtisadi əlaqəsi yalnız Ermənistan iqtisadiyyatının belə deyək, yalnız xeyrinə ola bilər. Bütün hallarda bunun üçün əsas şərt sülh müqaviləsinin bağlanması və kommunikasiyaların açılmasıdır. Ekspertlər onu da qeyd edirlər ki, bütün bu amillər Azərbaycan ilə Ermənistan arasında imzalanacaq sülh müqaviləsinin şərtlərindən asılıdır. Yəni, əsas məsələ İrəvanın bir çox vacib müddəaları və prinsipləri qəbul etməsidir. Hər iki tərəf bəzi önəmli məsələlər üzərində ortaq məxrəcə gəlsələr belə, yekun nəticə hələ ki yoxdur. İdxal-ixrac əməliyyatları da həyata keçirilə bilər və bu layihələrin əsas mərkəzində dayanan əsas nəhəng projelərdən biri də təbiidir ki, Azərbaycanın irəli sürdüyü Zəngəzur dəhlizi layihəsidir. Bundan sonra Ermənistan da bölgəyə iqtisadi inteqrasiya edə bilər, Azərbaycanla iqtisadi sahədə bir çox belə deyək, layihələr həyata keçirə bilər və bundan təbiidir ki, ilk növbədə qazanan Ermənistan dövləti olacaqdır. Analitiklərin fikrincə, əgər Ermənistan qonşularla normal münasibətlərin qurulmasını istəyirsə, Azərbaycanın təklif etdiyi şərtlər əsasında sülh müqaviləsi imzalamalıdır. Kommunikasiyaların açılmasına razılıq verməlidir. Yalnız bundan sonra qarşılıqlı iqtisadi əlaqələr barədə danışmaq mümkün olacaq.